Mən Tərtər işində başqa senari görürəm. Açığını deyirəm sizə. Bu sonda ölkədə bir üsyana gətirib çıxaracaq. Mən Tərtər işində başqa senari görürəm. Bu ölkədə üsyana gətirib çıxaracaq. Bu sözləri Kanal 12 efirində yayımlanan açıq söz verilişində təhlükəsizlik üzrə ekspert konfliktoloq Ərəsun Orucu Tərtər işi ilə bağlı danışarkən bildirib. O əlavə edir ki, ölkədə məmur özbaşınalığı, haqsızlıq baş alıb gedir. Orucu qeyd edir ki, Xanlar Vəliyevin dəstəsi bu gün də orduya divan tutmaqda davam edir. Bu isə orduda qiyamla nəticələnə bilər. Ətraflı müsahibəni izləyək. Nəinki qalmaqdadır, nəinki dövlət vəzifələrində qalmaqdadır. Hətta onları ifşa edənləri hədəfə alıb uğurla cəzalandıra bilirlər. Burada hansı hüquqi perspektivdən söhbət edə bilər? Mən Tərtər işində başqa senari görürəm, açığını deyirəm sizə. Bu sonda ölkədə bir üsyana gətirib çıxaracaq. Nəzərə alsaq ki, ölkədə özbaşınalıq, məmurların harınlığı, haqsızlıq, ədalətsizlik baş alıb gedir. Onun miqyası artıq heç nə ilə müqayisə olunacaq səviyyədə deyil. Bax, bu fonda Tərtər işi fonda ölkədə üsyana gətirib çıxaracaqdır. Və nəzərə alsaq ki, bugün orduda Xanlar Vəliyevin cinayətkar dəstəsi, hərbi prokurorluq adlanan cinayətkar dəstəsi bugün də orduya divan tutmaqda davam edir. Bu hətta hərbi qiyama da gətirib çıxara bilər. Hər şey ola bilər. Ölkənin siyasi rəhbərliyi çox arxayındır, çox rahatdır, gedir, Şuşada gəzir, nə bilim, Cəbrayılda, obyektlərə baxır orada, nəyin tikintisi necə gedir filan. Zərbə qədər düşünmürlər ki, bu ölkə hara gedir, hansı uçuruma gedir. Bu qədər özdə xarici təsirlər, belə qonşu dövlətlərdən olan təsirləri desək kifayət edir. Bu şəraitdə ölkə hara gedir, ölkə faciəyə gedir, haqsızlıq, özbaşınalıq. Mən ancaq bu perspektivi görürəm. Çox arzuluyuram ki, mən yanılmış olum. Çox arzuluyuram ki, bu baş verməsin. Əlimdən gələni edəcəyim ki, bu baş verməsin. Bir vətəndaş kimi, bir insan kimi, bir 5 nəfərin arasında sözü eşidilən bir şəxs kimi. Amma bunu eləmək, birincisi, mənim ancaq vətəndaşlıq borcumdur, vəzifə borcum yoxdur, belə öhdəliyim yoxdur. İkincisi, mənim gücümdə deyil.